Xəbər verildiyi kimi ötən gün Biləsuvarda keçmiş polis əməkdaşı Bayram Orucoğlu Bayramov qətlə yetirilib. Qafqaz İnfo xəbər saytının məlumatına görə hadisə rayonda 8 saylı qəsəbə ərazisindəki kafedə qeydə alınıb. Belə ki, 1983-cü il təvəllüdlü Bayram Bayramovla qonşusu, 1971-ci il təvəllüdlü Fəxrəddin Əlioğlu Həsənov arasında münaqişə düşüb. Bu zaman Fəxrəddin Həsənov bıçaqla Bayram Bayramovu qətlə yetirib. Fəxrəddin Həsənov tutularaq istintaqa cəlb edilib. Baş vermiş faktla bağlı ilkin araşdırma tədbirlərinə başlanılıb. Əlavə məlumatlar veriləcək.